Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gün Bakının Xəzər rayonunda öldürülərək quyuya atılan 4 yaşlı qızın atası barədə həbs qət imkan tədbiri seçilib. Ona qarşı cinayət məcəlləsinin əzab vermə maddəsi ilə ittiham irəli sürülüb. Buna səbəb isə 4 yaşlı qızın atası Talih Allahyarovun qızına qarşı göstərdiyi zorakılıq olub. Belə ki, telekanalların birində yayımlanan verilişdə Allahyarovun həyat yoldaşına göndərdiyi video görüntülər yayımlanıb. Görüntülərdə Talihin 4 yaşlı Məryəmin boğazına məftil keçirərək arvadına evə qayıtmayacağı təqdirdə uşağı öldürəcəyi ilə bağlı hədələr görüntülənib. Bu görüntülərdən sonra Xəzər rayon polis idarəsinin əməkdaşları studiyaya gələrək onu həbs ediblər. Xəzər rayon məhkəməsinin qərarı ilə Talih Allahyarov 3 ay müddətinə həbs edilib. Ötən gün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Paşayevin sədrliyi ilə ləğv edilmiş Zamin Bank ASC-nin Müşahidə Şurasının sabiq sədri Nadir İsmayılovun məhkəmə prosesi keçirilib. Prosesdə hakim İsmayılova hökm oxuyub. Hökmə əsasən o 14 il müddətinə azadlıqdan məhrum edilib. İttiham əsasən 2016-cı ildə fəaliyyəti dayandırılmış Zamin Bank ASC-nin Müşahidə Şurasının sədri vəzifəsində işləmiş İsmayılov Nadir Əmiroğlu 2010-2015-ci illərdə banka məxsus külli miqdarda pul vəsaitini mənimsəməklə ASC-nin əmlak hüquqlarına və qanunun mənafiələrinə mühüm zərər vuraraq vəzifə səlahiyyətlərindən sui-istifadə edib. Eyni zamanda o 2012-2019-cu illərdə ayrı-ayrı vətəndaşların ümumilikdə 5 milyon 175 min manat məbləğdə pulunu mənimsəyib. Sosial şəbəkələrdə Gəncə şəhərində itlərin kütləvi şəkildə öldürülməsini əks etdirən video görüntülər yayımlanıb. Gəncə şəhər icra hakimiyyətindən verilən məlumata görə icra hakimiyyəti itlərin öldürülməsi ilə bağlı göstəriş verməyib və məsələnin aydınlaşdırılması üçün hüquq mühafizə orqanlarına müraciət edilib. İcra hakimiyyətindən verilən məlumata görə çəkiliş aparılan məişət tullantıları poligonu Gəncə şəhəri ərazisində olub-olmaması da araşdırılır. Eyni zamanda bildirilib ki, Gəncə şəhərinin məişət tullantıları poligonu şəhər kənarında yerləşir və ətraf ərazilərdən də ora tullantılar gətirilir. Məsələyə münasibət bildirən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru Eşkin Qasımov deyib ki, faktla bağlı araşdırmalar başlanılıb, məsələ nəzarətə götürülüb və araşdırmanın nəticəsi tezliklə ictimaiyyətə bildiriləcək. Azərbaycan neftinin qiyməti bahalaşıb. Dünya bazarında Azerilight markalı Azərbaycan neftinin bir barelinin qiyməti 4,125 dollar artaraq 99,130 dollara yaxınlaşıb. Brent markalı neftin bir bareli isə 93,127 dollar olub. Xatırladaq ki, sonuncu dəfə Azerilight markalı neftin qiyməti 2008-ci ildə 149,166 dollar olmuşdu. Ən aşağı qiymət isə 2020-ci ilin aprelində qeydə alınmışdı. O zaman Azerilight neftinin qiyməti 15,81 dollara enmişdi. Azərbaycan Müdafiə Nazirliyi əsgər valideynlərinə və yaxınlarına müraciət edib. Müraciətdə deyilir, hərbi qulluqçuların sağlamlığının qorunması və xəstəliyə yoluxma riskinin qarşısının alınması məqsədi ilə əsgər valideynləri və yaxınlarını hərbi hissələrə gəlməməyi, xüsusilə də fevralın 6-sına keçirilməsi planlaşdırılan andişmə mərasimində iştirak etməməyi tövsiyə edirik. Vətəndaşlarımızı ordumuzda tətbiq olunan tibbi təminat tədbirlərini anlayışla qarşılamağa və karantin qaydalarına ciddi riayət etməyə çağırırıq.
Freedom House Beynəlxalq Hüquq Müdafiə Təşkilatı İrəvanda 137-1 ağır təhqir maddəsi ilə ilk hökmün çıxarılmasından narahatlığını bildirib. Bu barədə təşkilat Twitter səhifəsində bəyanat dərc edib. Bəyanatda deyilir ki, bu demokratik normaların açıq-aşkar deqradasiyasıdır və Ermənistanda söz azadlığının qabağını alır. Xatırladaq ki, Ermənistanda dövlət və məmurlara ağır təhqirlərə görə məsuliyyətə cəlb etmə haqda sözü gedən qanun 2021-ci ilin avqustun 30-unda qüvvəyə minib. 31 dekabr 2021-ci il tarixinə kimi bu maddə ilə 263 nəfərə cinayət işi başladılıb. Onlardan 214-ü barədə istintaq davam edir, 31 nəfərə qarşı isə ittiham irəli sürülüb və 7 iş məhkəmədədir. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə, fevralın 5-dən 6-sına keçən gecə Bakıda Abşeron yarımadasında bəzi yerlərdə yağış sulu qara keçəcək, səhər isə kəsiləcək. Gün ərzində isə əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz mülayim, cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0-2, gündüz 6-9, Bakıda gecə 0-2, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə üstünü təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında isə hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı, qar yağacağı gözlənilir. Mülayim qərb küləyi əsəcək, havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 7-10 dərəcə isti, dağlarda 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.